20 yanvar hadisələri zamanı o bizi demək olar ki, ayda bir dəfə şəhidlər xiyabana aparırdı və hər dəfə deyirdi ki, bax bu şəhidlərimiz bizim bugünkü azad gəzməyimizin səbəbkarı bunlardır. Milli qəhrəman Köroğlu İsmayloğlu Rəhimov 31 oktyabr 1953-cü ildə Oğuzun Xaçmaz kəndində anadan olub. Qəlbi vətən eşqi ilə döyünən Köroğlu Xocalı faciəsindən sonra könüllü olaraq 1992-ci ilin 17 mart tarixində milli ordu sıralarına yazıldı. Gördüm ki, o efirdə o kadrlara baxa-baxa çox kövrəlir. Baxmayaraq ki, yaş həddi də artıq keçmişdi, 39 yaşı vardı, o könüllü olaraq getdi cəbhə bölgəsinə. 1992-ci ildə Buzluq, Çartaz, Erkəç kəndlərinin azad edilməsində rəşadətlər göstərdi. Döyüşlərdə 15 erməni yaraqlı məhv edilir. Xeyli sayda silah sursat ələ keçirilir. Çox keçmir Mənəşli. Ardından başkənd erməni işğalçılarından təmizlənir. Bu əməliyyatlarda Köroğlunun komandirliyi etdiyi alay onlarla erməni qəsbkarını öldürür. Bir-birinin ardınca uğurlar onun döyüş sənaməsinə əlavə olunur. Üç övlad atası olan Köroğlu 1992-ci ilin iyulun 3-də Ağdərə uğrunda gedən qanlı döyüşlərdən birində qəhrəmancasına həlak olur. Hiss eləmişdi ki, o, yəni cəbhəyə gedəndən sonra insan şəhid ola bilər. O məni çağırdı və dedi ki, oğlum mən döyüşə gedirəm. Qardaşın səndən balaca qardaşın və bacın və anan sənə əmanətdir. O şəhid olmaqla adını qəhrəmanlar sırasına yazdırdı. Ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin 16 sentyabr 1994-cü il tarixli müvafiq fərmanına əsasən ölkənin suverenliyi və ərazi bütövlüyünün qorunmasında göstərdiyi qəhrəmanlıqlara görə Leytenant Rəhimov Köroğlu İsmayloğlu milli qəhrəman adına layiq görülüb. Öz qəhrəman oğulları ilə fəxr edən, qədir bilən xalqımız Köroğlunun xatirəsini əziz tutur. Onun adının əbədiləşdirilməsi məqsədi ilə Bakının Nərimanov rayonunda küçələrdən birinə Köroğlu Rəhimovun adı verilib və bu küçədə onun büstü qoyulub. Eləcə də Oğuzda küçələrdən biri və Xaçmaz kəndində 3 saylı körpələr evi uşaq bağçası qəhrəmanın adını daşıyır. 2010-cu ildə Mədəniyyət və Turizm Nazirliyinin Sənamə kinostudiyasında istehsal olunan Qarabağ qəhrəmanları silsiləsindən 4-cü sənədli film Milli Qəhrəman Köroğlu Rəhimova həsr olunub. Allah rəhmət eləsin.